Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Nərgiz balzamı saç tökülməsində əvəz olunmaz vasitədir. Balzam mənim ixtiram əsasında hazırlanmışdır. Saç dibində olan qaşınmanı götürür, sızanaqların, səpkilərin qarşısını alır, həmçinin də yeni tüklərin əmələ gəlməsində çox mühüm rolu vardır. Balzam uyğunluq və gigiyenik sertifikat əsasında hazırlanmışdır. Nərgiz balzamı ilə saç tökülməyə son. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bugün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Allahın yazdığı adamısan ki, sən özünü peyğəmbərlə sıravmit edirsən. Gör, nə gün desən sən. Ailə uşaq qalıb bir yanda, o yalnız onun kəmərinin əhatəsini axtarır, ailəsinin. Sən utanmırsan, qızından Elşan soruşursan. Kimdir Elşan? Cənablar, talk show-un aparıcısı Nuranə Gülər. Axşamınız xeyir. Təşəkkür edirəm. Əl çalan əlləriniz var olsun. Xoş gördük, axşamınız xeyir. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Hər birinizi xoş gördük. Yenə çıxış yolunda sizinlə bərabərik. Dəyərli qonaqlarımız, xoş gəlmişsiniz hər biriniz. Hər birinizi tək-tək salamlamaq istəyirəm. Qəmər xanım, xoş gördük sizi. Proqramımıza xoş gəlmişsiniz. Qəmər xanım, əziz tamaşaçılarımız, qadın hüquqlarının müdafiəçisi kimi tanınan bir xanımdır, həmçinin vəkildir. Xoş gördük sizi. Mahirə xanım, sizi xoş gördük. Mahirə xanım da eyni zamanda hüquqşünas olaraq tanınan bir xanımdır. Cəmiyyət arasında həmçinin Yeni Yurt İctimai Birliyinin sədridir. Xoş gördük sizi. Hacı müəllim, bizim daimi ekspertlərimizdən olan Hacı müəllim, xoş gəlmişsiniz. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzindən Hacı müəllim bugün bizim qonağımızdır. Dəniz xanımı salamlamaq istəyirəm. Dəniz xanım, xoş gəlmişsiniz. Bizim dəyərli sənətçimiz, xoş gördük sizi. Və Hüquq Müdafiə Bürosunun direktoru Elçin müəllim bugün bizimlə bərabərdir. Xoş gördük Elçin müəllim sizi də. Biləm, Namik, xoş gəlmişsiniz siz də proqramımıza. Ötən proqramlarımızdan, indi siz anonslardan da gördünüz, Namik bizə müraciət etmişdi, övladını görməklə bağlı müraciət etmişdi. Az-az hallarda olur ki, atalar bizə müraciət edirlər ki, boşandıqdan sonra, yəni ortada aliment məsələsi ya həll olunur, ya həll olunmur, amma mən övladımı görmək istəyirəm. Əslində, belə ataları mən görəndə sevinirəm. Çünki adətən analar müraciət edirlər ki, aylardır, illərdir, övladı ilə maraqlanmır. Amma atalar ki, bizə müraciət edirlər ki, mən övladımı görmək istəyirəm, övlad həsrəti ilə alışıb yanıram. Mən bu ataları görəndə sevinirəm. Amma belə hallarda olur ki, atalar bu məqsədlə efirə gəlirlər, yəni mən üzümü Namika tutmuram, amma sonra da məlum olur ki, gəlişlərinin məqsədi tamam başqadır. Xanım haqqında burada artıq əskik əlavə sözlər söylüyürlər, yəni bu hallarla da biz rastlaşırıq. Mikrofonunuz varmı, Namik? Dəniz xanım, ötürün. Buyur. Sağ olun ki, biraz yaxın tutun. Sağ olun. Mən o vaxtdan elə, yanvar ayından burada olandan sonra da nə qədər haraları qalmayıb ki, müraciət eləmişəm. İndiyəcəm bir köməkliyi olmayıb.
İndiyəcəndə uşağımı görə bilmirəm. Orada gedə bilmirəm. Onlar mənə vermişlər polisə ki, elə bil ki, o mağazinlərin qapısını özü bilərəkdən polis onu məsələ... Evlərin önündə mağaza var, bəli, həmin mağaza. Kemal'ın mağazası. Kemal'ın dövür kiminsə, kiminsə yüzünsə işlədir deyəsən. Amma ki, qapısını zadın sındırıb, yalanda mənə şərrəmə istədi. Mən də o vaxtdan oyanlara getməmişəm ki, yəni onların tələsinə düşmüyüm. Qayını haqqında danışır. İmkan heç cürə verilmir mənə. Sonuncu dəfə onda bizim proqramda görmüşsünüz qızınızı. Bəli, bəli. Onu da görmüşəm. Deməli, icra da heç bir köməkli eləmir. Deməli, 3 aydan çox Astara rayonun icrasında qaldı. İcraçı heç bir tədbir görmədi. Orada faktlar var ki, bütün dəfələrlə mən arayış almışam yaşadığı, göstərdiyi ünvanlardan. Heç birinin təsdiqini tapmayayım. Yəni, faktiki olaraq orada yaşamır. Nəyəsə görə mənim sənədlərimi Xəzər rayonuna göndərirlər. Yəni, orada da açığın deyim ki, arxalarında duranlar var. Ona görə ki, orada mən heç nə eləyə bilmərəm. Faktlar da budur ki, dəfələrlə vurulmuşam, bir dəyə bağışlayayım. Faktlar da ekspertlərin rəyləri də var burada, xəstəxanada. Yəni, onlar da bütün bağlanır. 50 manat mənə vurduğuna görə bu adam 182-dir deyəsən, qəsdən bilərəkdən xəsara getirmə. Məndən qabaq da birinin ayaqlarını payayına vurub sındırıb. O, Kemal Aziz o. Qaynınız. Bəli, bacısının sənətlərini, taranını vurmuşdu, siz baxmışdınız. Ondan sonra da bunlar dəfələrinə cinayət törədiblər. Şahidim buradadır, onunla getmişəm icraya. Avqustun 6-sında. Kimdir? Şahidiniz kimdir? Kimdir? Kim? Siz. Murad, zəhmət olmasa mikrofon ötürün. Tamaşaçılarımızın arasında bir nəfər var. Mənə hücum elədilər avqustun 6-sında. İcraçı mənə sənət göndərir ki... Nəyinizdir o adam sizin? Heç, o biləs vardandır mənə sonradan. Prosto bir kvartirant qalan bir yerdə qalmış başda, tanıyıram o vaxtdan onu. Yad adamdır tamamilə sizə. Sonradan qoxum çıxmasın, ha? Yox, yox, qoxumluğumuz yoxdur. Familiyası eynidir zamanda. Familiyası eynidir? Eynidir. Və salam, soyadı eynidir deyəcəklər ki? Yox, sənədlərə baxa bilərsiniz onda da. Mən öcür dəfələrlə bu oyun başıma gəlirdi ki... Mən bütün bunları bildim. Sənin əsas məqsədin övladını görməkdir. Bəli, övladımı görməkdir. Buyurun. Çox maraqlıdır ki, ya siz nə eləmişsiniz ki, qarşı tərəfdən sizə bu qədər kəskin reaksiya var? Yəni, nəyə görə bu qədər evladı vermirlər? Reaksiya ondan oldu ki, qaynanam da, nəyəsə bir iş var idi, qisas almaq üçün. İş nə işdir? Yəni, siz nəyə hal-hazırda evlisiniz? Yəni, evində başqa adamı tutulmuşdu, həsət də məndə var o. Oğlu da şahid olub, oğlu tutub. Yəni, ona görə də elə bil ki, qardaşlarına mən dedim bu söhbəti. Onu qızının boynunu atmaq üçün qızını gətirdi, məndən evdən uğrayıb aparıb. Burada gələndən sonra Rövşən adında adamla bu qalaşdırıb, deyib ki, hamısına deyiblər ki, bir qoca kişiyə ərə gedib, başqa-başqa sözlər də olub olur da. Gəlin, xanım üçün belə sözlər danışmayaq. Yalanları çıxdı. Ona görə də başladılar mənə hücum eləməyə. Keçən verişdə görüşdük, danışdıq və sənə xas olmayan, yəni kişiyə layiq olmayan xasiyyətlərin üzə çıxdı. Deyilər, özü yıxılan ağlamaz. Sən həyatda böyük səhv eləmirsən, özünü də bilirsən və bunu açılanmasını verərik. Mən bura gəlmişəm uşağıma kömək etsən. Sən danışdın. Nami, sən danışdın. Bir dəqiqə gözlə. İndi imkan verir biz ekspertləri, biz öz rəyimizi verək. Hacı Məhəm, siz keçən verişdə olmamışsınız. Yəni bu insan, bu şəxs öz ailəsi ola-ola. Ailəm xəstə olub, ailəmin razılığı ilə gətirir. Hər halda ailəsi ola-ola. İndi xəstəliyin artıq ikinci dərəcədə olub. Ailəm də zəng eləyib bura. Az yaşlı məktəbi uşağını qonşudan məktəbi aparıram adıyla hər dəfə aparıb. Sonradan onun ailə həyatı qurub. Qəmər xanım, siz inandınız o söhbətə? Bəli. Məndə qabaq iki dəfə ərdə olub, xanım o. Bəli, az yaşlı uşağını... Yəni, özü deyib bunu. Yəni, oğlan, siz özünüz keçən verişdə deyibdiniz. Qaynana demişdi söhbəti. Yəni ki, indi yaxşı, sən bir dəfə ailə qurdu, iki dəfə sən ailə qura bildin. İki dəfə, xanım da ailə qurub da. Altı dəfə ailə qurarlar, xanım. O artıq, əgərlər, o əxlaqsız... Altıdan ailə dağıdarlar. Xayiş edin, bir dəqiqə deyən, sən onu, əgər o tipdə qəbul eləyirsənsə, düzdürmü? Keçən dəfə sənin uşağın bura gəldi. Xanım, mən faktlarla danışdım. Uşaq dedi ki, mən atamı görmək istəmirəm.
bu uşağı biz bu qorxurdu onlardan. Niyə haqsız olur? Uşaq əyərlər bizi bugünkü bizim misyamız uşaqları müdafiə eləməkdir, böyükləri yox. Siz həyatda səhvlər buraxmısınız. Amma biz uşaqları qorumalıyıq. Namik, sənin kimi 1000 dənə kişi olsa da bizim bugünkü vicdan borcumuz övladlarımızı sındırmaqdır. Bax siz elə sizin kimilər elə deyirlər ki, atalar nə mən 2014'ten bağışlayın sözünüzü kestim. 2014'ten mecraların kabağında bir tane atanı uşağına görüştüğün gör. Sen uşağını aparmışsan ve uşağını demişsen ki uşağın altı tüpürüm deyir hele anaya da hele evlada da. Sen uşağı aparmışsan kafede uşağın boyu başını doldurmuşsan, başlamışsan uşağına sorgu sormaya ana neyledi? Ana artık uşağda sana karşı bir korku hissi yaranıp. Sen bilsin ki sen uşağına psikolog lazımdı. Sen uşağına müalicə lazımdı. Anam bunu kim edin? Bu damla uşağı üzüne kızdırıp bu yan. Yo uşak dedi ki uşak burada biz uşakla danıştık. Burada İsmail Mehmet'i vardı Nurhane Hanım. Bak başka söylerdim. Gelin Beyliyek'ten Nurhane Hanım. O biz gelin Beyliyek'ten. Özür istedim. Ben size burada deyim de biz burada hakim değiliz. İstənilən məqamda hakimin rəyi, qərarı o qanundur. Sözsüz ben. Bəli. Deməli uşağı 25 avqust 2014-cü ildə sizin uşağı görmə haqqında burada qeyd olunub hamısı qətnamədə. Deməli siz həftənin o burada yazılıb. Görə bilər. Həftənin deməli şənbə bazar günü saat 10-dan axşam saat 5-ə qədər 17-yədək yəni siz zəngi. Uşağı görə bilərsiniz hər həftə. Burada artıq o deyirsiniz o neçə kimlənsə əlaqədə olub ikinci həyat yox. Orada o ikinci həyatdır. Onları bəli qoyduq kənara. O onun səhvidir, obrisi də onun yoldaşının səhvidir. Hər kim nə səhv edib öz cəzasını çəkir. Burada uşağın atasını görmə ən böyük psixoloji təsir o uşağadır. Bu adam da gedib öz ailəsini qurub, bu adam da öz işində, öz işinin öz belə deyək də həyatını yaşayır. Bizə lazımdır ki, bu anıya gəlin deyək ki, atası ilə niyə görüşməsin o uşaq? O uşağın gələcəyi nə olacaq? Atasız böyüyür, atası belə deyim də, bu insan atasını görür, efirlərdən görür də bunu, düzdür. Sosial şəbəkələrdən görür, məktəbdə uşaqlar danışır buna. Bu nə deməkdir? Biz bunu bərpa eləməliyik ki, o öz övladı ilə həftənin şənbə bazar günü görüşsün. Artıq o adam bu səhv eləyib. Bəs, bu qərarı da hakim verib. Hakim də uşağı, bir dəqiqə, hakim də orada qərarı verəndə təbii ki, hakimin qərarı, hakim öz başına qərarı vermir. Psixoloqla da, onun müəlliməsi ilə də, bağçaya girsə, bağçaya, hər kimdirsə, onun yaxını ilə də danışır, ondan sonra qərar verir. Onların rəyi olmadan hakim qərar vermir. Hakim öz başına qərar vermir. Ekspertizanın rəyi olmasa, hakim qərar vermir. Bəs hakim bir, qərar verib. Bəs bəli. Sonradan hüquq mühafizə orqanlarına müraciət edib ki, nəyə görə? Əgər, İndi mən belə deyim də, o qərar görə onun evladları ilə görüşdürmürlər. İndi mən deyim. Qərar verib. Ki, sonra qərar, şahidi dinləyək ki, belə deyim də, qətnamə çıxıb, əgər qətnaməni icra olunmursa, artıq o məhkəmənin yox, icra şöbəsinin də. Biz deməli, nə etməliyik? İcra şöbəsinin verməliyik təzədən biz onlarla bağlı şikayət. Elçin müəllim, indi bu hakim niyə icra eləmir bunu? İcraçıların yanında nələr baş verir, bax onu danışsın. Hər hansı bir zor gücü, belə deyək, hansısa bir orqanın gücü, orqanına sizə heç kim təsir eləyə bilməz, sizin əlinizdə fakt sənəd var. Buyurun da zəhmət olmasa. Siz şahid olmusunuz da nə haqq hesablar baş verir burada? Dedi Qəmər xan, mən obyektiv deyirəm. Fəlsəfə təbiətin, cəmiyyətin idrakı ilə uşaq qalar haqqında. Ailədir, kiçik də öyrətdi. Öz ailəsi xəstə olub, razılığı ilə olub. Özü də üçüncü onun həyatı olub, həmin gəlinin. Burada nə deyib onları mən bilmirəm, mən gəncələyəm. Necə, anlamadım. O həmin qız. Xalidənin. Xalidəmə, buna üçüncü, yoxsa üzr istəyirəm, məktəb uşağı buna gələsə deyil ki, o vayda uşaqlar var idi. Məktəb uşağı deyəndə, onun neçə yaşı var? Yox, onda o məktəb uşağı məsələsi düz çıxmadı. Üzr istəyirəm. Tamaşaçılarımız da bilsinlər. Bir dəqiqə, üzr istəyirəm. Məktəb yaşlı bir qızın, nə bilim, Namiqin maşından yəni getdi, ona konfet aldı, verdi. Belə-belə söhbətlər var idi, yəni o söhbətlərin heç birisi düzgün çıxmadı. Nurhanə xanım, üzr istəyirəm, mən fikrimi tamamlayayım. Namiq əsəbləşir, agresiv olub, uşağın görə bilmir, efirdən kənar sözləyir. Mən evdə də ona başa saldım, nə qədər agresiv olsun, onsuz da fikri o başa saldım. Namiqi nə isəsiz? Heç kim, mən sadəcə, mən belə suvarıya master aldım. Sadəcə dostlaşmış ol, bir həyatda qalmış ol, şəxsiyyətlə belədir. Sonradan, yəni onlar yalandı ona qarşı və plus bu uşağın görüşmək istəyirsə, ilkin yoldaşı saxlayır uşağı, çox mehriban yaşayırlar. Sonra anası götürür, babalı. Burada nə qədər insan oturur? Deyək, Namiqin yoldaşın gətirməlisə uşağı görüşə, birinci o gətirməli. Kənar bir şəxs gətirə bilməz ki. Görüşən adında bir şəxs gətirir, bir dəfə Salih, bir dəfə nə bilim, Malik kim. Bu da qəbul eləyə bilmir. Uşağı da qaytaranda yenə həmin adamlar gəlir. Onda siz deyən kimi,
Ya bunun anası gətirməlidir, ya qardaşı gətirməlidir, kimsə gətirməlidir. Özün uşağı niyə ona verməli? Və plus namı aksara sahib. Uşağı kim gətirmişdi? Kənar şəxs, Röyşən. Kim idi kənar şəxs? Röyşən gələndə mən olmadım. Mən sizə belə bir şey deyim də. Deməli uşaq gəlir görüşə, amma kim gətirdiyi... Bir dəqiqə, bir dəqiqə. İndi müəllim dedi ki, adınız necə oldu? Röyşən adlı gəlmir də müəllim. Fikrimi tam tamamlayım, 5 dəqiqə mənə vaxt verin, sən dedin. Adınız necə oldu? Əliyev Abid. Abid müəllim, deməli siz dediniz ki, bir dəfə nəbi falan kəs gətirib, bir dəfə Bəhmən kəs gətirir. Cəmi 10 görüşdə elə olub da, cəmi 10 dəfə görüşmür. İndi müəllimin də xoşuna gəlmir ki, Namikin, mənim qızımı, bir dəqiqə siz dediniz də, İndi sizin şahidiniz dedi ki, sizin xoşunuza gəlmir ki, kimlərsə gətirir. Bəli. Sizin görüşünüz təmin olunur. Sadəcə olaraq siz o xanımla boşanmışsınız. Xeyr, xeyr, siz mənə imkan vermirsiniz axıra kimi fikir. Cəmi 10 dəfə görüşdə də. Abil bəy. Cəmi 10-cu da Nurhan xan. 10-cu da anası gətirib. Aydın, reklamlardan sonra buna aydınlıq gətirəcəyik ki, Namikin qızı icraçıların vasitəsilə görüşə gələndə kimlər vasitəsilə gəlmişdi. Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bugün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. İnsanlar arasında çox yayılmış xəstəliklərdən biri də qaraciyər öt xəstəlikləridir. Həmçinin helmintlər, mədə-bağırsaq xəstəlikləri, saç tökülməsi, bu kimi xəstəliklər bugün çox qlobal bir mövzudur. İnsanların ən çox şikayətləndiyi ağızda acılığın olması, quruluğun olması, üzlərində ləkələr olur, dəridə səpqilərin olması. Bu kimi hallarla həmin xəstəliklər özünü biruzə verə bilir. Ödün yolması prosedurasında həmin lyambiozların təmizlənməsi, bütün parazitlərin təmizlənməsi, həmçinin dəri səpqilərinin azalması, dəridə olan ləkələrin azalmasında öd yolma prosedurunun çox önəmli yeri var. Bu bəlzəmlarda saç tökülməsi əleyhinədir. Saç dibində olan qaşınmaları götürür, səpqini götürür, dəridə olan qızartıları götürür, kəpəyi götürür və yeni tüklər əmələ gətirir. Bu fitoçayla helmetlərin, qurtların, qaraciyərin ödün tam təmizlənməsində tam effektivdir və zərərsizdir. Ümumiyyətlə, orqanizmdə olan bütün toksiki maddələrin təmizlənməsində təbii vasitələrin əvəz olunmaz yeri var. Davam edirik, əziz tamaşaçılarımız. Mən Nərgiz Klinikası bizə bax bugünlərdə yenə bir aksiya keçirdilər, bunun xəbərini veriblər. İyulun 23-də sabah övladlarınızı aparırsınız Nərgiz Klinikasına, pediatrın və uşaqlar üçün parazitoloqun qəbulu pulsuzdur. Əziz valideynlər, mütləq şəkildə sabah istifadə edin. Buna görə mən Məlahət xanıma dərin təşəkkürümü bildirirəm. Məlahət xanım, bilirsiniz ki, Ramazan bayramı boyunca bir neçə dəfə bax belə xeyriyyə aksiyaları həyata keçirtdi. Sabah da dediyim kimi uşaqları aparırsınız, parazitoloqun qəbuluna pulsuzdur və qurdun qanda təyini, bax bu analizləri də Nərgiz Klinikasında sabah 50% endirimlə həyata keçirdə bilərsiniz, əziz valideynlərimiz. Və Miray Psixoloji Mərkəzi haqqında da məlumat vermək istəyirəm sizə. Əgər sizin özünüzə və yaxud da övladlarınıza psixoloji yardım lazımdırsa, psixologa ehtiyacınız varsa və yaxud dil qüsurunda olan uşaqlarınız varsa, nitq inkişaf mərkəzidir əslində Miray və bu mərkəzin açılışı
açılışında biz iştirak ettik. Artık neçə gündür sizin diqqətinizə çatdırıram və yaxın günlərdə bu mərkəzin sahibi Ayşən xanım, psixologumuz bizimlə bərabər olacaq və bizim proqramımıza psixoloji yardıma ehtiyacı olan kimlərsə müraciət etdiyi anda biz onları Miray Psixoloji Mərkəzinə yönəldəcəyik və güman edirəm ki, Ayşən xanım çıxış yolunun adından gedən bütün insanları ödənişsiz qəbul edəcək. Gəlin baxaq açılışdan olan fragmentlərə. Mənim üçün çox xoş bir gündür. Çox sevinirəm ki, siz yanımdasınız bugün. Sizə minnətdaram ilk öncə. Və təbii ki, bu məni həm də sevindirir. Çünki bugün bilirsiniz, ölkəmizdə psixoloji mərkəzlərin sayı çoxalır. Bu, əslində, çox yaxşı bir göstəricidir. Çünki illər öncə insanların psixologiya sözünə olan fobiyası, insanların psixologiya yanaşması dəyişir artıq yavaş-yavaş. Həm də eyni zamanda cəmiyyətimizdə hiperaktiv uşaqlar var ki, onların sayı azalır. Bəli, insanın həyatının, deyərdim ki, ən təhlükəli dönəmi olan yeniyetməlik yaşında psixoloqların vasitəsilə uşaqlarımıza dəstək olarkən ailələrin həm ailələrə yardım etmiş olurlar, həm də o övladlarımızın cəmiyyətdəki frekansı, mövqeyi çox uyğunlaşmış olurlar, eyni frekansda olurlar öz yaşıdları ilə. Əziz xanımlar, körpələrinizi də gətirin. Bura çox gözəldir, diqqət. Əsas diqqətdir, o da var burada. Bir daha Ayşən xanıma xoş günlər arzulayırıq. Təbrik edirəm. Mən Ayşən xanıma uğurlar arzulayıram, kollektivə uğurlar arzulayıram. Çünki gənc bir kadrlardır və mən güman edirəm ki, Azərbaycanın gələcəyində, bax, burada böyüyəcək uşaqlar və bu gənc qadrların böyük rolu olacaq. Uğurlar arzulayıram, təbrik edirəm, uğurlu olsun, axarlı olsun. Bizim uşaqlar burada düzgün vətənpərvərlik mövqeyində təməlləri qurulsun və onlar Azərbaycana təqdim olsun. Xeyirli uğurlu olsun inşallah. Uşaqlarımız da, valideynlər də buradan razı qalsın. Təşəkkürümü bildirirəm Ayşən xanıma. Ayşən xanım, sizi proqramımızda gözləyirik və əziz tamaşaçılarımız, mən sizin hər birinizə tövsiyə edirəm ki, çay içəndə yalnız və yalnız Lənkəran çayı olan Fyodor çaylarından için. Əgər doğrudan da çayı içəndə onun ətrindən doymaq istəyirsinizsə, onun belə deyim də tamından ləzzət almaq istəyirsinizsə, çünki Lənkəranda becərilən Fyodor çayları, bilirsiniz ki, Fyodor kəndində becərilir bax bu çaylar. Çox az bir yerdə becərilir bu plantasiya. Bu çayların becərilmə zamanı heç bir kimyəvi mineral maddələrdən istifadə olunmur. Hətta emalı zamanı belə bilirsiniz ki, çaylara xüsusi ətirlər vurulur, çaylara rənglər vurulur, amma Fyodor çaylarına heç bir qatqı əlavə olunmur. Tam özüdür, çayın özüdür, Azərbaycan məhsuludur, Lənkəran çayıdır. Amma dəmlənməsində gərək bir 10-12 dəqiqə əziz xanımlarımız gözləyəsiniz ki, o gözəl ətirlənsin, gözəl dəmlənsin ki, sizin ailə üzvləriniz də Fyodor çayından içəndə sözün əsl mənasında Azərbaycan çayından keyif ala bilsinlər. Təşəkkürümü bildirirəm Fyodor çaylarını becərən, belə deyim, oradakı bütün zəhmətkeşlərə. Belə, davam edirik. Namiq, biz sizin qaynınızla, Kamalla əlaqə saxlamağa çalışdıq, amma Kamal bəy deyəsən bizim telefon zəngimizə cavab vermədi. Kamal bəy, ötən verilişimizdə də siz proqramımıza gəlmişdiniz. Bax, buradaca özünüz söylədiniz ki, mənim bacımın övladıdır və mən çalışacam ki, bu qız uşağıdır. Atası əgər doğrudan da onunla görüşmək istəyirsə, çalışacam ki, onların görüşünü təmin edim. Onlar rahatlıqla bir-biri ilə görüşsünlər. Biz də sizə inandıq, biz də sevindik ki, nə yaxşı, belə bir cavan oğlandır və bu, bunların görüşünü təmin edəcək, uşağın dayısı olaraq təmin edəcək. Amma bugün görürsünüz, Namiq yenidən üst tutub çıxış yoluna ki, mən yenə öz qızımı görə bilmirəm. Bax, bunun cavabını istəyirəm sizdən. Sözümüz yarımçıq qaldı, Hacı mənim.
Deməli, Abel müəllim dedi ki, Namiqin uşağı qız ilə görüşəndə başqa-başqa, hər dəfə başqa adam gətirir. Bəli. Belə deyək, onun da acığına gəlir. Belə deyək, bir dəqiqə, sizin şahidiniz dedi. Mən deyəcəm indi sizə, əgər sizin acığınıza gəlirsə, siz ondan boşanmışsınız, sizin ayrı həyatınız var, onun ayrı. Onu deməli, siz qısqanırsınız. Belə deyək, bir dəqiqə, nəticə. Yox, mən danışım, qutarım ondan sonra da. Sizə övladınız lazımdır, övladınızla da görüşürsünüz siz. Mənə qulaq asın da, siz mikrofonu götürsəz də danışmayasınız. Mən sizə burada deyirəm ki, bir dəqiqə mənə qulaq asın. Niyə görə mikrofon istəyirsiniz Dəniz xanımla? Sizi nə qıcıqlandırır ki, sizin qızınızı kim gətirdi? Deməli, siz burada yoldaşınızı qısqandırsınız, keçmiş həyat yoldaşınızı. Siz ayrılmışsınız ondan. Bəlkə yenidən barışmaq istəyirsiniz, ailə qurmaq istəyirsiniz. Bizə də maraqlı məqam elə burası idi ki, yəni deyirsiniz ki, 10 dəfə görüşü təşkil ediblər. Əgər bu 10 dəfə görüş təşkil olunubsa və yoldaşınız sonradan sizdə hansı səbəbdən deyirsiniz ki, kimlərsə onu gətirirdi. Yəni bunun nəsə bir əsası var, yoxsa ki, elə-belə söz məsalı deyirsiniz? Mikrofon verin ona. Fərq eləyir ki, hansıdır? Onun yaxın adamıdır. Yox, belə deyim də. Onun yaxın adamıdır, hər kim gətirdisə. Bu uşağın taleyi necə olacaq? Qız uşağıdır. O gətirən kişi var. Mən özüm anasını tutub deyirəm ki, ayıb olsun. Çox ayıb olsun. Qız uşağı böyüdürsə nə olmaz belə kişilə? Gündə bir dənə kişi ilə. Bunun gələcəyi necə olacaq uşağın? O kişi, indi siz götürün mikrofonu. Düz danışmaq lazımdır, düz eləyin. Namiq bəy, götürün mikrofonu. Atan da haqqı çatır. Siz o gətirdiyi uşağı ki, kim, hansı kişi gətirir? O kişilərə nə deyib belə sizin ürəyinizdən qara qanlar keçir? Nə deyirsiniz? Onlar kimdir? Heç, mənim uşağım onda nə gəzirdi? Rövşən kimdə? Yox, o Rövşən nə bilirsiniz? Niyə görə pis düşünürsünüz bunu? Niyə pis düşünürsünüz? Bəlkə onların bir qardaşının ailə dostudur, hər kimdir. Siz niyə görə bunu pisə tərəf yozursunuz? O həmin vaxtı mən qıskana bilməzdim, ona görə o Elşənlə yaşayırdı o vaxt. Bu qədər olmaz axı, bir, ikisi, üçü. Amma Rövşəndə mənim uşağım gətirmirdilər. O anası olub Lerik rayonunda. Bakıda yaşamayıb. İcraçı nəyə görə götürürdü sənədləri ki? Gəlin. Belə deyək, sizin sizi icraçılar əməl eləmir. Sizin uşağınızın görüşünü təmin eləyir icraçılar. Görüşürsünüz də, bir dəqiqə, görüşürsünüz də. Bir dəqiqə qulaq asın. Görüşürsünüz uşaqla. Amma sizi 2015-ci ildə 10 dəfə uşaqla görüşmüşəm. Burada bir dəqiqə də sizi qıcıqlandıran bir siz nədir? Sizin uşağınızı başqası gətirir. O söhbətdə gedir çıxır sizin keçmiş həyat yoldaşınıza. Siz də onu qısqanırsınız. Mən bilirəm ki, siz ondan bir yerdə olmaq üçün bunu eləyirsiniz. Yox, yo, Allaha and olsun. Allah mənim 5 uşağımı öldürsün, əgər mən onu fikirləşmişəm. 5 uşağınız var sizin? Biz 2. 4 uşağı var. Başa düşürsünüz. Bir burada 5 uşaqdır. Mən dəfələrlə hər dəfə 6 bazarı gəlmişəm, gətirmirlər. Onda belə deyək. Bir dəfə gətirir, əgər 2 ayda bir dəfə gətirir, onda başqa adam gətirir. O xanımı siz əxlaqsızlıq üstündə suçlayırsınız da. Belə deyək. Düzdür? Analıq hüququndan məhrum eləmək istəyirsiniz onu. Faktlar var əlinizdə. Bunların hamısı varsa müraciət edin analıq hüququna. Mən sizə deyirəm ki, bir dəqiqə qulaq asın. Sizin əgər faktlarınız olmasa, mən də hüquq müdafiə bürosunun adından siz nədən danışırsınız? Necə məmurda? Əgər müraciət edin, bu gün Azərbaycan məhkəmələri var. Müraciət edin məhkəmələrə. Əgər həqiqətən də əlüzə sübutlar varsa. Bunlar neçə dəfə xəsarət yedirirlər. Bax xanım çox tutdu. Abbasova idi deyəsən. Bəli. Abbasova ilə vurublar. Təsirlə o barışıq verir. Gəlin belə deyək də, sizin bu demirsiz faktlarınız var. Bunun demirsiz kimsə onların arxasında dayanıb. Mən də sizin bizim dövlətimizin qanunları ilə belə məmur da tanışımız var, dostumuz var. Nə lazımsa deyirsiniz də belə filan. Sizin əgər qərarları səhv çıxardacaqlarsa, biz də onların qarşısına düzləri qanunla çıxardıb qoyacaq, bu canlı yanda göstərdik. Görək hansı məmur bundan boyun qaçırdacaq ki, siz burada səhvsiz. Belə deyirəm, hüquq müdafiə bürosunda sizin işinizə baxılsın, onda gəlin belə deyirəm. Xanım, tamaşaçımız, Nurhanə xanım, tamaşaçımız çox gözəl qeyd etdi. Mənəvi dəyərlərimizdən danışdı ki, bu gün əgər ana qız böyüdürsə, onun bu kimi hərəkətlərə haqqı yoxdur. Biz də sizinlə razıyıq. Biz sizinlə əlbəttə çox razıyıq. Amma Azərbaycan bu gün hüquqi dövlətdir. Əgər belə bir etirazı varsa anaya qarşı, müraciət eləsin məhkəmələ, əlində faktları varsa, əlbəttə ki, analıq hüququndan məhrum etsinlər və ondan sonra da bu kimi problemlər olmasın. Amma çox təəssüf ki, biz bunu çox belə bir cahil
düşüncəsi ilə həll eləməyə çalışır. Əvvəla mən QHT-nin sədriyəm. Sağlam ailə ailələrin maariflədirilməsinə kömək. İctimai birliyin sədriyəm. Bəli. Mən təsadüfən gəlmişəm bu verişə. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Allah köməyiniz olsun. Əslində bizim verişimizdə təsadüf adam olmur. Biz sizi dəvət etmişik gəlmisiniz. Yox, mən sevib sizi gəlmişəm bu verişə. Yox, əstağfurullah. Xanım deyəndə ki, hə, veriş yeri burada. Həmişə sizi izləmişəm, xoşlamışam bu verişi. Sağ olun ki, rəhbərlik eləyirsiniz bu verişlərdə. Doğru, həqiqətən. Ailələrlə işləmək çox çətindir. Özüm ailələrin maariflənməsinə kömək, bəli. İdarəm də var. Mən özüm çox ailələrlə işləyirəm, bəli. Özüm 25 ailə qovuşdurmuşam. Xanım müəllimə, bu ailənin işi ilə bağlı sözsüz ki, hüquq müdafiə bürosunda baxılacaq bu işə, araşdırma aparılacaq. Sizi də bir nümayəndə olaraq dəvət etsə olar mı? Olar. Məncə problemdir. Olar. Əla, Mahirə xanım, sizin fikrinizi bilmək istəyirəm. Bircə dəqiqə, Mahirə xanım, buyurun fikrinizi bildirin. Nuranə xanım, bəli. Bax, indi bu verilişdə biz bu oğlanın problemi ilə bağlı 1 saat yarım yox, 10 saatdır müzakirə eləyə bilərik. Amma əsas işin məqamıdır. Əsas işin nəticəsidir ki, onu əldə eləmək lazımdır. Bax, bu oğlanın problemi nədir? Ola bilər bunların boşanandan sonra öz aralarında çox problemlər ola bilər. Onun bizə heç bir aidiyyatı yoxdur. Bundan sonra gedib evlənə də bilər və yaxud o xanımı ərə də gedə bilər. Burada əsas amal övladını ata ilə qovuşdurmaqdır. Burada da hər bir şey gəlib bizim qanunlarımıza söykənir. Və bu, mən belə başa düşdüm ki, icraçılar öz belə deyək də işlərini layiqincə görmürlər. Çünki əgər görsəydilər, bu oğlan bu problemi yaşamazdı. Və bilirsiniz, hər bir insan məsuliyyət daşıyır, gəlir burada. Mən Sərdan oğlanın danışıqlarına fikir verirəm. Oğlanın danışığında yalan heç nə yoxdur. O insan o icradan əziyyət çəkməsəydi, o bu qədər burada aqressiv olmazdı. Bilirsiniz necədir? Onlar hamısı icranın işinin belə deyək də öhdəsindən zəif gəlməyidir. Mahirə xanım, bəzən vətəndaşlar o icraçılarla deyək ki, bir yerdə görüş zamanı elə bir oyunlar çıxardırlar ki, icraçılar özləri az qalırlar, havalansınlar. Yenə də günah hər iki tərəfdədir. Yenə sonra vətəndaşların da günahı. Vətəndaşa deyək ki, məhkəmə qərar çıxardıb ki, bu uşağı ata da, ana da görməlidir. Xanımın borcu deyək, xanımın borcu da bu oğlana vermək. Problemi yaradan vətəndaşdır da. Mahirə xanım, belə deyək də, Mahirə xanım, siz dediniz ki, icraçılar. İcraçılar uşaqla görüşü təmin edir. Təmin edirlər. Amma söhbət onunla gedir ki, bir dəqiqə, bir dəqiqə də mənə qulaq asın. Sizin şikayətiniz nədəndir? Uşağınızı başqa adamlar gətirir. Başqa adamlar görüşə gətirir. Siz onu istəyirsiniz. Niyə görə bu adamlar gətirir? Siz bunu deyirsiniz. Bir dəqiqə. Deməli, Namik, sən bütün bu mərhələrdən keçdin, gəldin, heç bir yerdə ümidini tapmadın. Yenidən gəldin çıxış yoluna. Çıxış yolu komandası olaraq, başda Hacı müəllim olmaqla, bu ekspertlər xanım müəllim olmaqla qulaq as. Biz sən uşağının səninlə görüşünü təşkil eləyəcəyik. Yəni mütəmada. 5 al. Və uşaqla səni qovuşduracağıq. Amma mən bilirəm ki, Hacı müəllim, mən bilirəm ki, bu işin sonu bununla bitməyəcək. Sən öz həyat yoldaşını tələb eləyəcəksən. Biz öz missiyamızı yerinə yetirək. Yetək, düzdür mü? Əlbəttə biz çıxış yolu oralar. Namik evlidir, 4 uşağın atasıdır. Yenidən həyat yoldaşını görmək istəyir. Nuranə xanım. Yaxşı, biz boynumuza götürürük də. Biz boynumuza götürürük. Fikrim elə çaldı, mənim 5 evladımı öldürsün. 5 ildir mən küçələrdə sürünürəm uşağa görə. Körpə uşağa nəyə görə damğa qoyulurdu? Yaxşı, biz ona təşkil edirik. Xanım əlbə təşkil edirik, hə? Bu, Xəzər rayonunda yaşamır bu adam. Anası, qardaşı, artıq o sənin problemin deyil, artıq o bizim problemimizdir. Ay sağ ol. Bir dənə sənə Fərxan şəhər. Bax, Namik, çox gözəl qeyd elədilər. Biz indi hüquq mühafizə orqanlarına da müraciət eləyəcəyik, icraçılara da müraciət eləyəcəyik. Biz sənin o xanım uşağla görüşümü təşkil eləyəcəyik. Başqa bir tələbin olmayacaq ki, sonra bizdən. Yəni, əsas məqsəd nədir səndə? Uşaqla görüşmək. Baxın ki, neçə dəfə göstəriblər ki, Xəzər rayonu qəbul eləyib, icra şöbəsi sənə uşaqla görüşü. Amma birinci istəmişəm, 2015-i mən Bakıda yaşamışam, kirələrdə qalmışam ki, adamlar, mənə görənlər hamı tanıyırlar. Ustalıq da eləmişəm, fəhləliyə, tikintilərdə yatmışam ki, uşağımla görüşüm. Axırıncı köpüyümə qədər xəstəliyinə müalicə eləmişəm, mən faktlarla danışıram. Mənə, Namik bildim, reklamlara ayrılaq. Bir dəfə görüşdürüblər, Ədliyyə Nazirinə zəng eləyəndə deyir ki, bütün danışıqlarınız qeydə olunur. Namik, reklamlardan sonra davam eləyəcəyik, reklamlardan sonra davam eləyəcəyik.
Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bugün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Davam edirik, əziz tamaşaçılarımız. Bu arada mən verilişimizin baş sponsoru olan Türkiyənin Anadolu Dövlət Universitetinə təşəkkürümü bildirmək istəyirəm. Distant təhsil almaq istəyirsinizsə, siz də Anadolu Dövlət Universitetində Azərbaycan təmsilçiliyinə müraciət edə bilərsiniz. Oktyabr ayı üçün qəbul imtahanları baş tutacaq. İndidən sənədlərinizi verə bilərsiniz və distant təhsildə siz paralel olaraq və yaxud da ikinci, üçüncü təhsilinizi rahatlıqla bax bu universitetdə ala bilərsiniz. Anadolu Dövlət Universiteti artıq 35 ildən yuxarıdır ki, distant təhsil verir və bu universitetdə təhsil alan hər bir tələbə dünyanın bir çox ölkələrində məhz bu universitetin diplomları ilə rahatlıqla işləyə bilir. Anadolu Dövlət Universiteti tələbələrinə bütün kitabları və internet dərslərini pulsuz olaraq verir. Hətta səsli kitablar belə verir, yəni qüsurlu olan tələbələri də nəzərə alırlar. Video konferans dərslər verilir hər bir tələbə üçün, yəni hal-hazırda Anadolu Dövlət Universitetində əgər bir müəllim dərs verirsə, siz Bakıdan, deyək ki, Azərbaycanın hər hansı bir nöqtəsindən evinizdə əyləşirsiniz, rahatlıqla bu video dərsləri ala bilirsiniz. Daha sonra e-campus sistemi var ki, bax, bu da tələbələr üçün əlavə bir dərslərdir. Çox rahatlıqla başa düşmədiyiniz dərsləri aydınlaşdırır sizin üçün. Anadolu Dövlət Universitetində təhsil almaq üçün yaş məhdudiyyəti qətiyyən yoxdur və dərslər türkçə olduğundan, əgər türk şivəsində sizin çətinliyiniz olacaqsa, indidən tələsir Azərbaycan təmsilçiliyində xüsusi kurslar fəaliyyət göstərir ki, sizin türkçəniz daha mükəmməl olsun ki, dərslərinizdə mükəmməl başa çatdıra biləsiniz. Belə mənim əzizlərim, Nərgiz Klinikası haqqında da diqqətinizə çatdırmaq istəyirəm ki, sabah ayın 23-ü tarixində Nərgiz Klinikası xeyriyyə aksiyası həyata keçirdəcək. Övladlarınızda, belə deyim, qurd xəstəlikləri ilə bağlı bir şübhəniz varsa, sabah ödənişsiz olaraq Nərgiz Klinikasına apara bilərsiniz. Parazitoloqun və pediatrın qəbulu tamamilə pulsuzdur. Bax, bu Ramazan günlərində pulsuz, ödənişsiz həkimlərin müayinəsini təşkil etdiyinə görə Məlahət xanıma, Nərgiz Klinikasının baş həkimi Məlahət xanıma dərin təşəkkürümüzü bildiririk və digər, deyək ki, müayinələrdə də 50% endirimlər var. Gəlin sujetimizi izləyək biz. Hazırda əziz tamaşaçılarımız Nərgiz Klinikasının kosmetoloji kabinetini görürsünüz. Kosmetoloq həkimimiz Günel xanıma müraciət edə bilərsiniz. Əziz xanımlarımız, əgər üzünüzdə iynəsiz mezoterapiyadan istifadə etmək istəyirsinizsə, dəriyə travma verilmədən xüsusi kokteyllərdən, dəri altı vitaminlərdən, bax elə bu yay aylarında istifadə etsəniz, üzünüz daha təravətli, daha gözəl görünəcək. Karbon peeling müalicəsindən də bax bu dərinin daha hamar olması üçün və parlaqlığı
yaxını müşahidə olunması üçün istifadə edə bilərsiniz. Mən bütün xanımları Nərgiz Klinikasına, məhz kosmetolog həkim Günel xanımın Günel xanıma müraciət etməyə dəvət edirəm. Xüsusi endirimlərimiz də var. Bugünlərdə dediyim kimi hər bir həkim üçün endirimlərdən istifadə edin Nərgiz Klinikasında. Təşəkkürlərimi bildirirəm. Namiq, sizin məsələlərinizlə bağlı sözsüz ki, Hüquq Müdafiə Bürosunda araşdırma aparılacaq. Yəqin ki, bizim ekspertlərimiz də bu məsələ ilə bağlı daha sonra ya çəkilişdə iştirak edərsiniz. Mən o ailədə çəkilişdə iştirak etmişəm. Səmimi deyəcəm sizə, bizim bir neçə əməkdaşımızla. Zərfə xanım sizlə də bərabər orada çəkilişdə idik. Vəfə xanım bizimlə bərabər idi. Çəkilişdən gələndən sonra 3 gün özümüzə gəlməliyik. Belə deyim də, Namiqin məsələsi ilə bağlı onu deyim ki, Namiqin məsələsi çox qarandıq məsələdir. Əslində mən demək istəmirəm, Namiq mənə reklamlarda dedi. Yəni o keçmiş həyat yoldaşı, hal-hazırda övladının anasının... Xalidə. Bəli, Xalidə. Xalidə. Xalidəni analıq hüququndan məhrum eləmək istəyir. Amma o faktlar biz burada deyə bilməliyik. Təbii ki, yenidən iddia qaldıraq, onlar sübuta yetərsə, təbii ki, siz deyən olacaq. Mən güman edirəm ki, hal-hazırda Xalidənin qardaşı Kəmal bəy, siz bizi izləyirsiniz. Baxın, əlində faktlarla gəlib yenidən proqramımıza və Elçin müəllimin hal-hazırda dediyi sözlər heç də asan məsələ deyil. Düşünmək lazımdır, bax bu barədə. Siz də, əziz tamaşaçılarımız, sosial məsələlərlə bağlı bizə müraciətlərinizi buyurun, edin. Telefon nömrələrimiz, qaynar xəttimiz 24 saat sizin ixtiyarınızdadır. 051 və 055 ilə 352-13-02 hər zaman, günün hər saatı zəng edə bilərsiniz və biz sizin zənglərinizi cavabsız qoymayacaq. Dediyim kimi, bütün sosial məsələlərinizlə bağlı Lider Televiziyasında gündəlik yayımlanan çıxış yolu proqramına müraciət edə bilərsiniz. Və hüquqi məsləhətə ehtiyacınız olacaqsa Hüquq Müdafiə Bürosu bizimlə bərabər müştərək işlədiyinə görə hər zaman sizin yanınızda olacaq. Bax, buna görə biz Hüquq Müdafiə Bürosunun direktoru Elçin müəllimə dərin təşəkkürümüzü bildiririk. Çəkilişlərdə belə sizin yanınızdadırlar. Məhkəmələrdə belə sizin yanınızdadırlar. Bir sözlə, çıxış yolunu tapmaqda Hüquq Müdafiə Bürosu hər bir vətəndaşımızın yanındadır. Gəlsin bizim video çarxımızda bir ətraflı Hüquq Müdafiə Bürosu haqqında tamaşaçılarımız da eşitsinlər. Hüquqları pozulan və hüquqlarını yenidən bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Əlaqə telefonları 050-285-21-10, şəhər nömrələrindən 012-480-41-72. Davam edirik, əziz tamaşaçılarımız. Dünən proqramımıza baxanlar yəqin ki, gördülər. Mən tam təsadüfən küçədə balaca 11 yaşında bir qız uşağı tapıb gətirmişdim bura. Əslində, uşaq elə ağladı ki, mənə aparın. Mən, belə deyim, valideynlərimin təkidi ilə küçədə dilənirəm. Amma mən bundan bezmişəm. 11 yaşında bir qız uşağı idi. Belə deyim də, heç bizim əməkdaşlara demək. Birinci Elçin müəllimə dedim ki, Elçin, mən belə bir qız tapmışam, onu gətirmək istəyirəm. Dedi, gətir. Nəysə ki, gətirdik qızı və Nigar xanım sağ olsun, təşəkkürümü bildirirəm ona. Dünəndən, deyəsən, bizim o balaca balamızın yeri rahatdır. Ümid yeri uşaq evinə yerləşdirmişik. Amil bəy dünən bizim proqramımızın qonağı idi. Amil bəy, daha sonra Elmirə xanım, Tunar, Əminə xanım birlikdə, belə deyim, komanda olaraq proqramdan sonra təxminəni apardılar. Necə apardılar, necə yerləşdirdilər, mənim üçün də maraqlıdır. Gəlin, baxaq.
yeller apardı. Ya soyuq eller apardı seni uşaqlı. Sen bizden uzak düştün artık. Des seni yeller apardı. Ya soyuq eller apardı seni uşaqlı. Sen bizden uzak düştün artık. Des seni yeller apardı. Mən istəyərdim ki, təxminənin anasından və yaxud da atasından bir xəbər çıxsın. Çox maraqlıdır. Dünəndən anasından, atasından bir xəbər yoxdur. Demək belə çıxıb ki, onda yazıq uşağın nə anası var, nə atası var. Nuray var, Nuray. Dedi ki, var. 100% belədir. Valideyn nə qədər biganə, nə qədər vicdanı itirmiş, nə qədər laqeyd olub ki, övlad evə gəlmir, valideyn də yatıb şirin-şirin. Yani Tanrı'nın artık bu kadar gazabı olar insanlar üzerinde. Bunun sonudur. Sanki kainatın sonudur. Siz buradaydınız da hanım. Bilirsiniz necə? Mən uşağın arxasıcan, təbii ki Nurani xanım zəng eləndə mən getdim. Özüm gətirdim uşağı. Yolda suallar verirdim uşağa ki, bəs siz neynirsən? Dedim mən gündəlik 10 manat, 15 manat, 20 manat pul dilənirəm. Anam, atam deyir 5 uşağı evdə. Anam, atam deyir bizdən pulu alır, özləri qəşəng deyir, yemək yeyirlər, pal, əyin baş alırlar, hanım, amma bizə deyir heç nə almırlar. Baxdım ki, sutağında əyinlərəm, cırıq-cırıq paltarda falan. Dedim, niyə belə deyir, bizi bu vəziyyətdə salırlar ki, bu bizə yazılır, ya pul versinlər, biz də pulları alıb gətiririk. Xutor tərəfdə, belə deyir, Xutor tərəfdə qalıram, 3-cü mikrorayon dairəsinə yaxın yerdə. Orada qalırıq, gecəsi 2 manata, 3 manata gecə qondu evlərdə qalırıq deyir. Amma onlar inanmıram gələ. Ona görə ki, o ata-ana cinayət məsuliyyəti daşıyır ki, öz övladların diləndirirlər. Onlar nə deyib gələcəklər? Halbuki gəlsin çıxış yolu verilişinə, Lider TV-yə müraciət eləsin, onu uşağı ilə görüşdürək. Heçim, ona qalsa, uşağın da yerin vallahi... dedi ki, ümid yeri uşaq evindədir, Nigar xanımgilin yanındadır. Yəni, istəsə orada gedə bilər. Bəli, hazır. Mən də Nigar xanıma təşəkkürümü bir daha bildirmək istəyirəm ki, çox böyük bir misiyanı öz üzərinə götürüb. Yəni, bu küçədə qalan uşaqlardır, yəni evsiz, eşiksiz olan uşaqlardır. Bugün onlar ümid yeri uşaq sığınacağında özlərinə isti ocaq tapırlar. Əlbəttə, çox böyük misiyadır və bir daha Nigar xanıma bu atdığı addıma görə təşəkkür edirəm. Valideynlərdə cinayət işi qaldırmaq lazımdır. Acı müəllim, belə bir az yaxşı uşağa məsələn, onların bu dəqiq işləm vaxtı deyil. Və o valideynləri özlərini, məsələn, uşaqları heç mənə elə gəlir ki, o ailəyə qaytarmaq da düzgün deyil. Qəmər xanım, çox maraqlı bir faktdır ki, yəni deməli, televiziyada göstərilir evlatları. Evlatları bugün onlardan alınıb, aparılıb uşağı evinə qoyulub. Amma valideynlərdən hələ də bir səs çıxmır. Valideynin yani, məsuliyyətinə baxın ki, bu qədər məsuliyyətsizdir. Cinayətkardırlar, Hacı müəllim. Yəni bu barədə mütləq orqanlara müraciət etmək lazımdır. O buyurun, uşaqların sözüm. O ailələrdə qalmağı özü təhlükədir artıq. Çox böyük təhlükədir. Zəhnə xanım, o bir misal var, sözün bitdiyi an. Mənim üçün artıq bu məqamda deməyə sözüm də bitdi. Mən sizin yerinizdə olsam şəxsən, elə bax bu hüquq bürosu adından onların valideyninə, o uşaqların, yəni araşdırın. Həqiqətən də bəlkə o uşaq evdən qaçıb. Onu biz elan vermişik burdan. Dünəndən elan veririk ki, yəni uşağınızla bağlı polisə də müraciət edə bilərsiniz. Polisin də hüquq mühafizə orqanlarında xəbəri var, Lider televiziyasında. Yəni əqli cəhətdən qüsuru da olub evdən də qaça bilər. O uşağın problemləri olub evdən də çıxa bilər. Yəni hər şeyi tamlıqla araşdırandan sonra ata-ananı damğalamaq lazımdır. Yəni birdən-birə ata-ananı da Mahirə xanım, ata-ananı biz uşağın sözlərinə istinadən. İndi o uşaq da əgər uşağın sözlərinə uşağın 11 yaşı var, 11 yaşı var və uşaq bilirsiniz biraz biz üstünə də getdi onun. Yəni Elçin müəllim biraz psixoloq kimi onun üstünə də getdi. Biraz belə yumşaq da danışdı ki, görək nə danışır. Amma hər dəfəsində o anam atam məni döyür, söyür, təqqir edir. Yəni uşağın üstündən başından da görünürdü ki, o hal-hazırda evdən qaçmış uşaq deyil. Və əgər həqiqətən də bu belədirsə, yəni orada hələ o uşaqdan əlavə 5 bacı qardaşlar da səhv eləmirəmsə
Deməli ki, Azərbaycan cəmiyyəti üçün çox yararsız uşaqlar o ailədə yetişir. Hı-hı. Və bunu mən müraciət edərdim bizim təşkilatlara. Bugün Qəmar xanım sizin təşkilatınızdır, yəqin ki, o məsələ ilə məşğul olur. Yəni, baxsınlar, araşdırsınlar və müəyyən tədbirlər görsünlər yəni, ki, ya uşaqlar o valideynin hüququndan məhrum olunsunlar. Amma ən azından biz o uşağı, yəni, ekran vasitəsilə də harda olduğunu da söyləyirik. Dediyim kimi, Lider televiziyasına da müraciət edə bilərsiniz və uşaq hal-hazırda Nigar xanıma məxsus olan Ümid Yeri uşaq sığınacağındadır. Müvəqqəti. Belə bir şəkli qoyun bir müddət Nurhan qalsın belə ekranda. Belə bir təklif eləyim mən elə ekspertlərimizə də. Dəniz xanım, elə sizin avtomobilinizdən gedərik. İndidən dedim. Deməli gedək Ümid Yeri. Mənim 100% boynuma nəsə qoyur da verilişlərdə. Belə deyək. Bizim bizim proqrama gələndə bizim taksi xidmətimiz var. Bizim can, mütləq qulluğunuzda yəni sizləri çox sevirəm. Belə deyim. Gəlin o uşağı Ümid Yeri uşaq evindən götürək. Aha. Uşaq hansı evdə yaşayırsa, üçüncü qrupa tanıyır da. Biz axşam vaxtı gedək uşağı götürək, çəkiliş qrupu ilə birlikdə bu ekspertlərlə birlikdə. Gedək onların valideynin. Çox gözəl təşəbbüsdür. Ondan gözəl. Əla. Mən razı, mən razı. Belə. Deməli, bu məsələ ilə də bağlı sizə nəticəni deyəcəyik, amma bizim proqramımıza Həqiqət xanımdan müraciət edib Həqiqət xanımı dinləyək. Buyurun Həqiqət xanım, mikrofonu zəhmət olmasa ötürün Həqiqət xanıma. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Sizi çox sağ olun, salamlayıram. Nurhan xanım, sizə birinci növbədə sizin komandanıza çox təşəkkürümü bildirmək istəyirəm bu başdan. Çünki mən şəxsən inanım ki, xəcalətimdən bəlkə də yerə girsəm yaxşıdır, amma mən çıxış yolu tapmadığım üçün bu veriliş açıldı və bircə dəfə sizə qulaq asmaq istədim ki, görüm axı nə barədədir də. Çünki heç yerə ümid yerim yoxdur. Bircə bu lider kanallarına mən ürəkdən deyirəm, yəqin ki, tamaşaçılar baxsın və fikirləşsin. Bura şəxsən mənim üçün bir doğma bir yer oldu, çünki siz məni dəvət elədiniz, qabul elədiniz məni. Mən sizə bir söz deyim. Mənim 56 yaşım var. Mən özüm halal zəhmətimlə qazandığım pulu zəlil kimi qazanmışam, zəlil kimi. Qazandığım pulla ev tikmişəm. Qardaşım çıxıb peyda olub, ömrü boyu mən tək yaşamışam, ömrü boyu yiyəm olmayıb. Atalı, analı detdomlarda dəlixanaya salıblar məni, çıxardıblar məni, dəlixanaya salıblar, 7 yaşından detdomdan çıxardıblar. Atam, anam razılıq yolu ilə götürüblər öz məqsədləri ilə, mən rus diliyəm, danışa bilmirəm. 7 yaşında uşaq detdomdan götürüblər, mənim fenomenalni yaddaşım var, fenomenalni. Hətta bu günləri anamı məsəl üçün deyirəm, geyindiyi xalət də yadımdadır. Uaz qara bir maşından gətirdilər, gəldilər evlərinə. 3 gündən sonra atam anamın yanında danışdı ki, ay filan kəs məsəl üçün adın dedi. Dedi ki, belə bir şey var. Fiktivni kimsə əgər 20 il durmasın növbədən kənar belə bir şeylər var ki, o vaxtı ya ev almaq üçün, ya uşaq gərək vərəm olsun biri kimsə ailədə. Onda tez verərlər evi. Və yaxud da ruh xəstə olsun. Bunlar da çanaq mənim başımda qırıldı. Heç Allah uşaq şükür. Eviz. O vaxtı mən 3 idik, bir dənəsi də olmuşdu, onda 4 idik. Amma atamın haradasa 6-7-8 uşağı var, mən bilmirəm. Başa düşdüm, deyirsiniz çanaq mənim başımda. Demək istəyirəm ki, mən heç uşaq gördüm ki, uşaq görmüşəm mən. Mən detdomda böyümüşəm. Özümü tanıyandan mən detdomlarda böyümüşəm, mən ana deyirdim oradakilərə. Və 7 yaşında məni apardılar, qoydular dəlixanaya, birinci maqazin, soruq deyilən bir şey var idi. Məndən soruşurlar ki, birinci sinifə getməyin əvəzinə orada Həqiqət xanım, Həqiqət xanım. Bəli. Keçmişdə olan şeylər. İndi nə isə, apardılar məni, qoydular ora. Dərdim indi budur ki, nədir, qardaşım 56 sadır. Yaşım var. Mən, ailə var. Ömrü, yox, mən tənhayam. Mənim nə oğlum var, nə qızım var, nə ailəm var. Yəni ailə qurmamısınız. Həkimlərin mənə yazığı gəldiyi üçün, əslində mənim dəlixanada yatmağıma görə, məni kimi güya, məni kimi skopkida, məni kimi insanlara ailə qurmaq olmaz. Amma həkimlərin mənə yazıqları gəldiyi üçün, mən o məni bir adamla evləndirdilər. Kim evləndirdi? Normal bir adamla, həkim.
Mənim həkimim, deməli mən orada 7 yaşından böyüdüm. 22 yaşına qədər qalmışam mən dəlixanada. Həkimlərin mənə yazığı gəldi ki, bu bədbaxt olub, bunun anası, atası məni evə göndərdilər, oradan sanitarka ilə bərabər təzələnən dəlixanaya. Axıra həkim dedi ki, sən bizə cinayət eləmə, bura revizyazat gələr, deyərlər ki, bunu burada 10 ildir nəyə saxlamışam, məsəl üçün. Və siz yazı... ailə qurdunuz. Hə, anam məndən atqaz yazdı, dedi, nə olur olsun, bizlik deyil. Həkimlər məni evləndirdilər, mən bir adamla ailə qurdum. Bir adamla ailə qurdum, ondan üzr istəyən bir uşağım oldu. Aha. Uşağım oldu, oğlan uşağı. Hanı uşaq? Uşağını, uşağımı atamla anam gözünə döndüyüm. Öldürdülər, yaman günə qoydular, öldürdülər, dedilər ki... Ay, həqiqət xanım, ananızla atanız, uşağınızı necə öldürdü? Yox, necə ola bilər bu? Necə olur? O yaşası vəniz qajım. Mən indi danışım da sizə necə olur. Hə, neçə dəqiqə var proqramın sonuna? Mənim atamla anam, dedilər ki, mənim evladım var, mənim evladım var, fikirləşdilər ki, buna uşaq lazım deyil. İndi o onların fikridir, nə məqsədlə, nə filanla. Anam uşağımı öldürdü, atama dedi ki, uşağı öldürmüşəm. O da dedi ki, səsimi çıxartma, hökumət bilər, məni partiyadan çıxardılar. Həqiqət xanım. Uşaq, 10 aylıq uşağım. Həqiqət xanım, bizə yemək vermirdilər, nə mənə, nə uşağıma, su ilə, bir də ki, çörəklə. Uşağım dolanırdı, kraftan suyu açırdı belə, məni evdə işlədirdi. Yox, gəlin belə deyək də, xanım tamamilə başqa bir problemlə bağlı bizə müraciət edir. Mən əslində qardaşıma görə, o keçmişdə qaldı. Bugünləri mənim problemim budur ki, mənim atamın hərəkəti ilə ki, mən uşaq vaxtında dəlixanada yatmışam. Bugün də mənim adım dəli kimi qalır da, dokumentasiya ilə mən dəli gedirəm. Heç yerdə də bunu təsdiq eləyə bilmirəm, apravda nə qazanır? Ona görə ki, həkimə müraciət eləmişdim, psixoloqlara, mənə dedilər ki, ay Həqiqət xanım, əgər istəyirsinizsə, tam sağlamlığımızı biz şey eləyək, bərpa eləyək, onda siz gərək bir ay gedib gənə dəlixanada yatasınız. O vaxtı mən uşaq idim, internat kimi, lager kimi onu qəbul elədim. Uşağın ağlı olmaz. Həqiqət xanım. Amma bugün mən onu qəbul elədim. Həqiqət xanım, qardaşınızla bağlı nədir problem? Sizin deyə qədər dəli kimi heç yerdə sizi qəbul eləməyiblərsə, nə yemişsiniz, nə işləmişsiniz, harada işləmişsiniz? Bir dəqiqə, o başqa söhbətdir. Qardaşımla bağlı, qardaşımla da bağlı belə bir şey var. Bugünləri mən ev tikmişəm, ger pulumu məndən aldı. Yaxşı, demirsiniz ki, mən dəli idim, heç arada işləmirdim, heç aradan pul qazanmışam. Necə işləməmişəm, ay xanım, mən öz başına ali savadım olmaya, heç bir sənətim olmuyor, məktəb oxumaya, Allah Teala mənə yazığı gəlib. Mənə səs verib və mən bu səsimlə körlər də oxuyur. Gedib pul qazanmışam. Belə üzr istəyirəm, heç pis də oxuyan deyiləm. Bəzi oxuyanlarımıza baxanda. Eşitdiniz də? Əniz xanım, siz harada oxusunuz? Mən kafelərdə, restoranlarda adını yenirsiniz ki, çəkib. Siz mənim özümü istəsəz, təqdim edə bilərəm. O, mən indi bugün oxumuram, oxuyuram, məsələn, çağırış olsa, amma bugün yaşıma görə məni çağırmırlar, sənət fərq eləmir. Qardaşıyla, qardaşıyla. Qoşulsun. Amma mən pis sənətçi də deyiləm, belə deyək. Heç nə, mən nə deyə bilərəm? Hanım deyir ki, yəni bir söz demək istəyir ki, mən əziyyət çəkmişəm, dəlixanada körpəlikdən böyümüşəm, amma Allah mənə səs verib, gedib kafeylərdə oxumuşam, pul qazanmışam, o pulla da ev tikmişəm. İndi o evə sahib çıxıb mənim qardaşım, istəyirəm ki, mənə kömək eləyəsiniz. Həqiqət xan, bugün də oxuyursunuz. Bugün də oxuyursunuz. Yenə oxuyursunuz. Səsimiz yerindədir. Bir balaca bir zimzirə istəsək olar. Ya bir qurtum su deyim versinlər sizə. Əsəbimi, yəni mənim bugünkü halımı nəzərə alın. Dəniz xanım sizə kömək eləyəcək. Dəniz xanım sizə kömək eləyəcək. Fərq eləməz. Xanım deyir, fərq eləmir. Də oxu da xanım, mən də qulaq asım. Nə olar? Gözlərimdən uzaq düşdün, həsrətimdən iraq düşdün. Həsrətimdən iraq düşdün, öz salımdan uzaq düşdün, bilsə necə darıxmışam. Çağırıram, çatmır səsim, uzadıram, yetmir əlim. Sənin üçün əsir qəlbim, sənin üçün əsir qəlbim, bilsə necə darıxmışam. Göz yaşımı silərsən mi?
Yox, indi alınmaz, çünki вы понимаете моё состояние. Və əlbəttə mahnı da çox çətin bir mahnıdır İlhamə xanımın repertuarı. Bu mümkün deyil. Təsəvvür eləyin ki, ağlayan adama qəfildən desinlər ki, sən gül. Necə olar? Bax, belə bir situasiya. Biz sizi başa düşdük xanım. Siz oxuyan olmuşsunuz, əziyyətlə pul qazanmışsınız, ev tikmişsiniz özünüzə. Qardaşınızın adını deyin, Həqiqət xanım. Qardaşım istifadə edir ki, mən sənə sənət... Mikrofonla. Mən sənə sənət vermirəm. Dünəndən yaxşıydım. Pulumu əlimdən aldılar. Özləri üçün mənim pulumdan ev tikdilər. İndi də sənət vermir. Bu gün də mənə deyir ki, sən səsini çıxarsan, səni göndərirəm mən dəlixanaya. Mən də sizdən çıxış yolu istəyirəm. Xanım, nə olar, yuxarıda Allahdır. Yerdə də açın qulağınızı eşidin. Hər kəs inanıram ki, Allaha inanır. Varmı Allah? Düzdürmü? Təsdiqləyirik. Görməsək də, deməli, onun qüdrəti, qüvvəti var. Və bu günləri də Allahın inanın ki, sizin kimi mələkləri var yerdə. Baxın, hər kəs kiməsə əl uzadırsa, inanın ki, siz mələklərsiniz. Eta fakt. Xanım, evin sənədləri hal-hazırda nə yerdədir? Hansı sənəd? Sənə qurban olun. Yəni, evi, mən evimi satmışam. Bəli. Kilolarla qızıllarımı satmışam, qonşularım var, bütün müğənnilər tanıyır məni. Yəni, mən efirə çıxmamışam, o demək deyil ki, mən oxuya bilməmişəm. Amma mən heç kəsə gedib deyə bilmərəm, heç kəs məni dəli kimi tanımır, dəlixanada yatan kimi tanımır, ayıbdır. Mən valideynlərimin yerinə xəcalət çəkirəm. Kaş onlar mənim doğmalarım olmayaydı. Böyünləri çıxaydı ki, onlar ögəkdir. Amma əfsus ki, mən valideyn deyəndə ki, mən anayam, anadan ötürü, mən ürəyimi verərəm, mən ona belə gülünc baxıram, inanmıram ki, ata-ana uşaq istəyər. Elə bilirəm ki, yalandandır bu, falçdır. Amma analar görmüşəm, gəbərir, dəlixanaya gəlib xəstə uşağının yanına. Gəbərə-gəbərə gəlib, ağlaya-ağlaya, iməhliyə-iməhliyə xəstənin, amma sağlam uşağı, sən götür, qoy, ev al özün üçün. İndi də mən başıma boyunca gəl. Bax, indi bu danışdıqlar. Kimsəsiz, aydındır. Biz də sizə kömək eləməyə çalışırıq, bəli. Ev tikdirdim ki, mənə yiyə dursunlar. Bax, o evi tikdirdiniz, o evin sənətləri var yoxsa yox? Sənəti qardaşındadır, torpaq onundur. Sənət onun adınadır, ev tikilmədə. Mən 8 aydır tikdirmişəm, alıb əlimdən. Kimin adınadır? Sənət kimin adınadır? Onun. Mənə də dedi ki, sənə torpaq verirəm. Bir sot torpaq verirəm. Şahidiniz var, yoxsa yoxdur. Belə Həqiqət xanım, danışacaq bu barədə icazə verin. Bizim təşəkkürlərimiz var. Təşəkkürlərimiz edək, əziz tamaşaçılarımız. Video çarxımıza keçid alaq. Paytaxtın ən elit, ən səsküylü, məhşur istirahət və əyləncə mərkəzi olan 1001 Gecə 2017-nin yay mövsümünə möhtəşəm şov proqramla başladı. 1001 Gecə nağıllarında olduğu kimi bu məkanda siz şərqin sirli aləminə düşəcəksiniz. Bir-birindən maraqlı, ekskluziv şərq rəqsləri, füsünkar rəqqasələr, ən populyar müğənnilər hər həftənin cümə, şəmbə və bazar günləri sizə məxsusi şov proqram hazırlayacaq. Əyləncəli axşamlarınızı bizimlə bərabər unudulmaz etmək istəsəniz, sizi 1001 Gecədə gözləyirik. I can hear the birds, I can see the flowers.
yayındayız. Hal-hazırda siz ekranlarımızda Nur Studio'nu görürsünüz ve Nur Studio'nun ustalarını görürsünüz. Mən Nur Studio'nun vizajisti, stilisti Xəyalə xanıma təşəkkürümü bildirmək istəyirəm. Bax, bugün də belə deyim də məni bəzəyə sizin huzurunuza göndərən Gülər xanım idi. Gülər xanım, əllərinizə sağlıq, təşəkkürümü bildirirəm. Ben Nur Studio'ya müraciət etsəz 50% hər birinizə indirim olacaq əziz xanımlarımız. Və taksi xidmətini diqqətinizə çatdırmaq istəyirəm. Ulduz 3000 bu taksi xidmətindən hər kəs istifadə etsin. Çünki çox ekonomdur, hər kəsin cibinə uyğundur. Və Ulduz 3000 taksi xidməti şəhid ailələrimiz üçün ödənişsiz gediş edir. Bax, buna görə təşəkkürümü bildirirəm. Və siz deyək ki, hər hansı bir mağazadan, gül dükanından, hətta aptekdən belə sifarişlərinizi versəniz, Ulduz 3000-in sürücüləri sizə yaxından kömək edəcəklər. Və Ulduz 3000-ə zəng etdiyiniz anda geri zənglərdə sizin konturlarınızdan istifadə olunmur. Ulduz 3000 sizə ödənişsiz olaraq geri zəng edir. Təşəkkürümü bildirirəm. Bizimlə bərabər işləyən saytlara minnətdaram. Xüsusilə qeyd etmək istəyirəm. Aspress saytı hər zaman çıxış yolu ilə bərabərdir informasiya dəstəyimiz olaraq və Missiya As saytına da dərin təşəkkürümü bildirirəm. Siz də hər zaman bizimlə bərabərsiniz. Kasadeya modalar evinə təşəkkür etmək istəyirəm. Xüsusilə Roza xanıma, əziz xanımlarımız, gözəl, yaraşıqlı, dəbli geyinmək istəsəz, siz də Kasadeya müraciət edə bilərsiniz. Əlüfsət Quliyev küçəsi 71 ünvanında yerləşir, Mərkəzi Univermağın yanıdır. Telefonlar isə 497-3205. Amma bugünkü geyinmə görə Led Club mağazasına minnətdarlığımı bildirirəm. Əcəmi metro stansiyasının yaxınlığında yerləşir. Deyəsən, bizə zəng var. Alo! Kimdir zəng edən? Kimin qardaşı? Alo. Həqiqət xanımın qardaşıdır zəng edən. Sahib bəy, alo, bəli, buyurun. Biz sizi eşitmək istəyirik, buyurun. Deməli, vəziyyətlə əlaqədar məhzəni sizə, biz de oradakıların hamısına salamlayıram. Aha. Bilirsiniz nətərdir? Mən 45 yaşında biraz xəstəlik getirmişəm, biraz həyata getirdirəm. Və o Həqiqət xanı, yani orada müəyyən şeyləri demir. Yani burada təmiz onun atası da var, qardaşı da var. Yani qardaşım mənə sağdılar, atamı sağdı. Sağdılar, o hərəkətləri elədiyinə görə tam onun üstündədir. Hansı hərəkətlər, üzr istəyirəm, eşitmədim. Hansı hərəkətləri etdiyinə görə ailə ondan üst çevirib? Mən dediyim də hansı hərəkətlər. Deməli, bu Həqiqət xanım, deməli, maraqlanı bilərsiniz, eşidə bilmirəm yaxşı. Nədir onu? Tabuzlu tərəfdə yaşayırdı, yəni o tərəflərdə. Və orada onu çox incidirdilər. Yəni orada o yaşadığı yerdə, ünvanda onu çox incidirdilər orada. Hər dəfə də polisdə... Siz bir şey başa düşün. Əminə xanım, mən aydın eşidə bilmirəm. Mən sizə bir sual verdim. Dediniz ki, Həqiqət xanımla bütün ailə üzvləri 3 çevirib. Mənə 2-3 səbəb deyin qısa olaraq. Hansı səbəbdən 3 çevirmisiniz? Niyə? Nə eləyib? Birinci səbəb odur ki, yəni birinin ərsində deyil, büyükü gündə bir səbəb var ki, o büyükü gündə qardaşını verib polisdəki, yalanına ifadə verib orada polisdəki, absolut polisdəki. Güya mən ondan 1500 manat evindən pul oqlamışam. Yəni bu məsələ bu şər adı sənə. 3300 manat pulumu sən göndirirsən, sahib. 300 manat. Sahib, sahib, and olsun Allaha, gör nə deyirəm.